Ona görə yəni hamısı təvazökar olur. Təvazökarlıq onlardan nə qədər nəqillər var. Nə qədər Omar radiyallahudan, Abu Bakırdan onların təvazökar olmağının hamısı bax bu babı, bu mövzunu dində təhqiq etdikləri üçün bunlar. Və belə insan, yəni dedik ki, yəni, dinin yarısına kömək eləmiş insandır. Birinci yarısı da nədir? Salih əməldir. Əməl də salih nə vaxt olur? Yəni Allah Azze ve Celle deyir ki, Qur'an-ı Kerimdə وَبَشِّرِ الَّذِينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ İki, اَنَّ لَهُمْ جَنَّاتِ İki, salih əməl, iman gətirən və salih əməl edənləri buşra verir. وَبَشِّر, yəni müjdədir. Buşra nədir? Buşra sözü ərəb dilində umumlu xəbərə deyilir. Amma əksər hallarda xeyir xəbərə deyilir. Xeyir xəbərdir ki, onlara xeyir xəbər verir, onlara cənnət. Ona görə sonra gəlir ki, ənnə ləhum cənnətin. Onlara cənnətlər olacaq. Deyir ki, Muaz, İmam Bağavi rahimehullah, deyir ki, Muaz radiyallahu anh buyurur ki, deyir, əməl salih olmaq üçün 4 şey lazımdır. Əməl salih olmaq üçün 4 şey lazımdır. Birincisi elmdir. Əgər bir şeyi elm üzərində eləyirsənsə, bu salih əməlin əlamətlərindən. İkinci, niyyət lazımdır, niyyət olmalıdır. Üçüncü, səbir, dördüncü, ixlas. Fikir versəz, orada gətirir həm niyyət, həm ixlas. Yəni, niyyət ixlas deyilmi? Ha? İxlas niyyət deyilmi? Və niyə ikisini davranıq gətirir? Ona görə gətirib ki, bax, niyyətlə ixlas sözü, yəni İslamla iman sözləri kimi İzəştəmə əftəraqa və əftəraqa iştəmə. Yəni, bir yerdə gələndə ayrılır, ayrı gələndə birləşir. Yəni, niyyətlə ixlas ayrı-ayrı yerlərdə gələndə deyəndə ki, niyyətini düzəlt və yaxud da ixlasla fikir ver, ixlasla düzəlt. Yəni, ixlas qəsd olunur. Yəni, əməli Allah üçün eləmək və yaxud da əməl edəndə məxluqatın mülahazasından, məxluqatın sənə fikir verməyindən, baxmağından özünü uzaqlaşdırmağındır. Buna deyilər ixlas, həm də niyyət deyilər. Amma ikisi bir yerdə gələndə niyyət ümumən nələrə aid olur? Yəni, adətlərlə ibadətləri seçməyə və həmçinin ibadətlərlə ibadətləri seçməyə yəni nisbət olunur. Yəni, sən məscidə girdin, saat 10-dur, səhər saat 10-dur təxminən və sən istəyirsən ki, 2 rükət qılmağa. O 2 rükətin sənin indi məscid haqqı qılırsan, duha qılırsan, yoxsa gecə namaz bitir namazını qılmamışdın, onun 2 rükətini qılacaqsan və yoxsa istixarə qılacaqsan, bu 4 dənə fərqli ibadətdən səni, yəni o ibadətə ayırdan nədir? Niyyət. Və niyyət onu seçir ki, sən nə qılacaqsan. Və həmçinin niyyət adətləri ibadətlərdən ayırır. Yəni, misal üçün, sən yiyəndə nə niyyətlə yiyirsən? Əgər niyyət yiyəndə odur ki, yəni canım sağlam olsun, Allaha ibadətim düzgün olsun. Hətta yeməyin də ibadətdir. Və içəndə həmçinin, yatanda həmçinin, yatanda fikirləşsən ki, tez yatım ki, sübhə tez durum. Bu ibadətdir bu yatmaq. Deyir ki, sahabələrdən varid olub bu barədə ki, sən nə qədər yatsan, deyir, mən gecənin üçdə biri dururam. O deyir ki, mən deyir, o deyir, gecənin yarısını yatıram, yarısını ibadət edən biri. O deyir ki, mən gecə ilk, yəni üçdə ikisini yatıram, son üçdə birini qalxıram. Amma yatanda da niyyətimi elə edirəm ki, yəni ibadət olsun. Yəni ibadət üçün yatıram. Belə, yəni müvəffəq olan insanlar, adətləri ibadət edən insanlardır. Ya belə insan, kim ki niyyətini, adətlərini qoruyur, bu insan ömrü ibadətlə keçir. Ömrü ibadətlə. Yəni, övladınla danışanda alın niyyətin Allah üçündür ki, bunun salih olsun, bunun Allaha yaxınlaşan qullardan olsun, sonra ümumiyyətə fayda versin. Və həmçinin insan, həmçinin niyyət elə bir şeydir ki, insan bir əməl edər, niyyəti, yəni baxırsan zahirdə ikisi eyni niyyət sahibidir. Amma onların arasında yerlə göy qədər fərq var. Yəni, misal üçün, sən də cəmaat namazına gəlirsən, başqa bir qardaş cəmaat namazına gəlir. Amma biri bəlkə də milyonlarla savab qazanır, amma biri 27 dənə savab qazanır. Yəni, cəmaat namazına savab. Necə milyonlarla savab qazanır? Bu, gedəndə namaza. Deyir ki, bax, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sizə dərəcələri qaldıran və günahları silən əməllər var, xəbər verinmi? Bir də bəli yasuladı ki, kəsratul xuta ilə məsəcid, yəni məhcidlərə çoxlu addım atmaq, iki isbəğul budu aləl məkəri, yəni dəstəmaz üzvlərinə düzgün şəkildə dəstəmazı çatdıraraq dəstəmaz almaq və həmçinin intizar-ı salə, bağda salə, yəni
bir namazdan sonra başqa namazı gözləmək. Yəni sən deyəsən ki, bax, mən bu niyyətlə gedirəm. Həm addımlamaq, həm dəstəmaz, yəni alıb oraya getmək, həmçinin sən gedib salam verəcəm orada cəmaata. Bir salam, 10 salabdır, səlamu aleyküm, rahmetullah, 20 və yaxud da 30 salabdır. Və həm ki, sən gedib elm öyrənəcəm və yaxud da öyrədəcəm və ya xeyir öyrədəcəm, dəvət eləyəcəm. Yəni o qədər Quran oxuyacam, dua eləyəcəm, yəni azan zikirlərini eləyəcəm, o qədər yəni savablar var ki, hamısı niyyət eləyəndə, hətta alimlər deyir ki, kim bu niyyətləri eləyərsə, deyir, o niyyətlərin arasına riya qarışmaz. Yəni gör, nə qədər Allah üçün niyyət eləyirsən, yəni riya hara gedəcək o? Yəni bu da insanı riyadan qoruyan şeylərdən biridir. Yəni, ona görə yəni, salih əməlin sifətlərindən biridir. Sonra üçüncü də səbirdir. Səbir də odur ki, yəni ikinci ilə dördüncünü bir dedik, niyyətlə ixlas. Və səbir də bütün ibadətlərdə məxlubdur. Səbirin üç növü var. Yəni, ibadətlərdə səbir, baxırsan ki, həqiqətən də ibadət əhli olmağa səbir lazımdır.